sonra Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Hər vaxtınız xeyir olsun, hörmətli və dəyərli izləyicilərimiz. Xəbərləri təqdim edirik. Əvvəlcə anonslarımız var. Yaşıl dünya naminə həmrəy olaq. Azərbaycanın ev sahibliyi edəcəyi COP29-a hazırlıqla əlaqədar Təşkilat Komitəsi 3-cü toplantısında hansı mühüm mesajları verdi? Xankəndidə daha bir dövlət qurumu fəaliyyət göstərəcək. Xankəndi şəhər prokurorluğu yaradıldı. Norveçli səyyahların işğaldan azad ərazilərə səfəri başa çatdı. Səyyahlar Cəbrayılda nələrin şahidi oldular? Böyük qayıdışın növbəti ünvanı Laçının Bəylik kəndi olacaq. Tikintinin sürətlə aparıldığı kənddə hansı yeniliklər var? 2 gün ərzində Qoşaqqala qapısından İçəri şəhər ərazisinə daxil olduğunuz andan etibarən sizləri bu cür milli ornamentlərlə bəzənən xalçalar qarşılayacaq. Qədim şəhər bu dəfə ilk milli xalça festivalına meydan verdi. Xankəndi şəhər prokurorluğu yaradılıb. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Sərəncamda Xankəndi şəhər prokurorluğunun bina, avadanlıq, rabitə, nəqliyyat vasitələrlə təmini və digər məsələlərin həlli Nazirlər Kabinetinə tapşırılıb. Böyük qayıdışın növbəti ünvanlarından biri Laçın rayonunun Bəylik kəndidir və artıq burada tikinti işləri sürətləndirilib. Kənd 35 hektar ərazini əhatə edir. Bu arada onu da deyək, 91 fərdi yaşayış evi inşa olunur. İndi ASTV xəbərin çəkiliş komandası kənddə aparılan işləri kameraların yaddaşına köçürüb təfərrüatları təqdim edəcəyimiz növbəti reportajda. Sözümüz imzamızdı dedik. İşğaldan azad olunan hər kəndimizdə, hər rayonumuzda daş üstə daş qalmayan yurt yuvalarımızı güllük gülistana çevirəcək dedik və bunu etdik də. Bəli, növbəti köçün ünvanı Laçın rayonunun Bəylik kəndidir. Hazırda Bəylik kəndinin tikinti işlərini sizə ekskluziv təqdim edirik. bir ədəd bir mərtəbəli fərdi ev tikinti işləri sürətlə davam olunur. Tikintidə müasir inşaat materiallarından istifadə olunur. Tikinti ilə paralel olaraq ərazidə şaqulu hamarlama işləri aparılır. Tikilən evlərin otaq sayı isə ailə üzvlərinə görə dəyişir. 13 ədədi 2 otaqlı, 50 ədədi 3 otaqlı, 15 ədədi 4 otaqlı, 13 ədədi isə 5 otaqlıdan ibarətdir. 35 hektar ərazini əhatə edən Bəylik kəndində 91 fərdi yaşayış evinin tikintisi sürətlə davam etdirilir. Hətta evlərin kürsü hissələrinin betonlama işi bitib, indi isə mənzillərin tikintisinə başlanılıb, qısa zamandan sonra isə dam örtüklər inşa olunacaq. Kənddə hər bir evin 12 sot həyətiyanı sahəsi var. Qısa zamandan sonra tikinti işlərini yekunlaşdırıb, abadlıq işlərinə başlanılacaq. Tikinti işləri ilə paralel ərazidə qaz, su, elektrik xətlərinin çəkilməsi də həyata keçirilir. Beton monolit işlərinin birinci mərtəbənin tamamlanma işlərini yekunlaşırıq. İkinci monolit işlərini gedirik. Termoizolasiyadan istifadə edirik. Qışda isti olsun, yayda sərin. Yaxın zamanda da dam örtək işlərinə başlanılacaq. Bu iri texnikalar 30 illik işğalın izlərini silərək yerində quruculuğun imzasını atırlar. Bu
Doğma diyara əbədi qayıdışın əsas stullarından biri də burada canla başla çalışan insanlardır. Hər biri komanda şəklində müxtəlif işlərlə məşğul olurlar. Hoş gəlmişsiniz bu Azərbaycan torpağına. Bəylik kəndində yenidən qurub tikmək necə bir istir? Çox gözəl, çox qəşəkdir. İşlər necə gedir? Gördüyünüz kimi, çox güclü iş gedir. Kənddə tikinti işlərinin ilin sonuna kimi yekunlaşdırılması planlaşdırılır. Aşən Cümşudova, Bağır Kərimov, Ruslan Mövlud, ATV Xəbər. Bugün BMT-nin iqlim dəyişimləri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasının keçirilməsi ilə əlaqədar təşkilat komitəsinin 3-cü iclası olub. Azərbaycan Respublikası Prezidentinin administrasiyasının rəhbəri, Təşkilat Komitəsinin sədri Samir Nuriyev, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırıqlarına uyğun olaraq, sonuncu iclasdan ötən müddət ərzində COP29-a hazırlıq prosesi çərçivəsində görülmüş işlər və bu xüsusda COP29 üzrə tədbirlər planının icrası barədə məlumat verdi. Samir Nuriyev COP29-un loqosunun və şüarının müəyyən edildiyini diqqətə çatdırdı. Bildirdi ki, COP29-un şüarı Yaşıl Dünya naminə həmrəy olaq kimi seçilib. COP29-un və Liderlər Samitinin Bakı Olimpiya Stadionunda keçiriləcəyini bildirən Təşkilat Komitəsinin sədri hazırda stadionda və ətrafında layihələndirmə, yerində hazırlıq işlərinin aparıldığını vurguladı. Samir Nuriyev tədbirdə iştirakla bağlı Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin adından BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasına tərəf ölkələrin dövlət və hökumət başçılarına dəvət məktublarının göndərildiyini qeyd etdi. Samir Nuriyev dövlət başçısının COP29-a və Azərbaycan üçün Yaşıl Baxış adlı beynəlxalq forumda, Petersburg İqlim Dialoqunda və 6-cı Dünya Mədəniyyətlər Arası Dialoq Forumunda COP29 və iqlim dəyişikliyi məsələləri ilə bağlı ölkəmizin mövqeyini əks etdirən əsas istiqamətlərə dair məlumat verdiyini bildirdi. Təşkilat Komitəsinin sədri ölkəmizin Dünya Bankının Vaşinqton yaz sessiyası və Petersburg İqlim Dialoqu da daxil olmaqla iqlim dəyişmələri sahəsində təşkil edilən mühüm beynəlxalq tədbirlərdə fəal surətdə iştirak etdiyini bildirdi və iyun ayında keçiriləcək Bonn İqlim Dəyişikliyi Konferansına ciddi hazırlıq işlərinin aparılmasının vacibliyini vurguladı. Azərbaycanın COP29 zamanı prioritetləri haqqında danışan Samir Nuriyev, COP29 sədrliyinin fəaliyyət gündəliyinin hazırlanmasının son mərhələdə olduğunu diqqətə çatdırdı. Təşkilat Komitəsinin sədri COP29-un rəsmi internet səhifəsinin fəaliyyətə başladığını, yerli mediada COP29-la bağlı prosesin geniş işıqlandırıldığını, xarici media ilə fəal işin aparıldığını vurgulayaraq, nüfuzlu beynəlxalq nəşrlərdə COP29 komandasının müsahibələrinin dərc olunduğunu qeyd etdi. Samir Nuriyev həmçinin Yaşıl Dünya naminə həmrəhli ili ilə əlaqədar ölkədə görülmüş işlər barədə məlumat verdi. Sonra Ekologiya və Təbii Sərvətlər Naziri, COP29-un müəyyən edilmiş Prezidenti Muxtar Babayev çıxış edərək, ölkəmizin COP29-a sədrliyi ilə bağlı hazırlıq prosesi, COP29 komandasının xarici ölkələrə səfərlər və keçirilmiş görüşlər barədə məlumat verdi. Azərbaycan Respublikası Prezidentinin köməkçisi Anar Ələkbərov, COP29-a hazırlıq işləri çərçivəsində təşkilati logistika sahəsində görülən işlər barədə məlumat verdi. Səhiyyə Naziri Teymur Musayev, COP29 zamanı tibbi xidmətin təminatçısı qismində cəlb olunacaq dövlət və özəl tibb müəssisələrinin ilkin siyasının müəyyən edildiyini, tibb müəssisələrinin və təcil tibbi yardım xidmətinin çağrı mərkəzinin fəaliyyətinə səhiyyə könüllülərinin də cəlb olunacağını bildirdi. Milli Məclisin deputatı Sevinç Fətəliyeva COP29-la bağlı parlament səviyyəsində aparılan işlər, o cümlədən Milli Məclislə parlamentlərarası ittifaq arasındakı fəal əməkdaşlıq barədə məlumat verdi. Azərbaycan Respublikası Prezidenti Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdir müavini, COP29 Təşkilat Komitəsinin katipliyinin rəhbəri Həbib Mikayıllı, katipliyin fəaliyyəti, dövlət orqanlarının işinin əlaqələndirilməsi, COP29 Prezidentinin komandasına institusional dəstəyin verilməsi və kommunikasiya məsələləri barədə çıxış etdi. Energetika Nazirinin müavini, COP29 Azərbaycan üzrə baş icraçı direktor Elnur Sultanov, Azərbaycanın milli səviyyədə müəyyən edilmiş töhfələri, eləcə də özəl sektor və gənclərlə aparılan iş barədə danışdı. Smart Nutrition platformasının təsisi Şəbnəm Məmmədova iqlim dəyişmələrinə qarşı fəaliyyət zamanı innovasiya və smart texnologiyaların rolu barədə çıxış etdi. Xarici İşlər Nazirinin müavini, COP29-un baş danışıqçısı Yalçın Rəfiyev, COP29 sədrliyinin fəaliyyət gündəliyinə daxil olan təşəbbüslər, müxtəlif ölkələr və danışıqlar qrupları ilə aparılan müzakirələr və danışıqlar prosesinə hazırlıq barədə məlumat verdi. Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev COP29-da iştirak edəcək şəxslər üçün viza prosedurlarının sadələşdirilməsi haqqında çıxış etdi. Ekosfera Sosial Ekoloji Mərkəzinin İdarə Heyətinin sədri Firuzə Sultanzadə COP29-da vətəndaş cəmiyyətinin rolundan və ekologiya ilə bağlı qeyri-hökumət təşkilatlarının tədbirdə iştirakının təmin olunmasından danışdı. İclasın sonunda COP29-un təşkili və keçirilməsi ilə bağlı tədbirlər planının
icrası və digər aidiyyəti məsələlər üzrə tapşırıqlar verildi. İşğaldan azad olunmuş ərazilərimizə Norveçli səyyahların səfəri yekunlaşıb. Səyyahlar 3 gün ərzində Qarabağ və Şərqi Zəngəzuru qarış-qarış kəsməyib, burada aparılan quruculuq işlərini elə yerində izləmək imkanı əldə etdilər. Səyahətin sonuncu günü onlar Cəbrayıldə olublar. İndi daha ətraflı reportajımızdan məlumat ala biləcəyik. Səfərin üçüncü günü Norveçli səyyahlar Cəbrayıldadırlar. Tarixi Xudafərin körpüsü haqqında qonaqlara ətraflı məlumat verilir. Səyyahlar 3 gün ərzində avtomobil yolu ilə Füzuli, Xocavənd, Şuşa, Ağdam, Gəlpəcər, Laçın, Zəngilan, Cəbrayıl xətti üzrə hərəkət etdi. Yəni, Norveçli səyyahlar işğaldan azad olunan əraziləri qarış-qarış gəzdilər. Bu ərazi həqiqətən də gözəldir. Dağlıq ərazilər mənə Norveçi xatırladır. Yoxuşlar çox gözəldir. Gəzinti və turizm üçün gözəl şərait var. Bu ərazinin turizm potensialı var. Bura çox gözəldir. Görünür ki, qonşu ölkələrlə əməkdaşlıq davam edir. Səyyahlara burada aparılan quruculuq işləri barədə məlumat verildi. Bildirildi ki, ərazilərin minalarla çirklənməsi Cəbrayılda da işlərin sürətinə mane olur. Eyni zamanda əhalinin doğma torpaqlarına qayıdışını ləngidir. Diqqətə çatdırıldı ki, Cəbrayıl rayonu mina və partlamamış hərbi sursatlarla ən çox çirklənən ərazilərdəndir. Sonda xarici səyyahlar ərazidən tapılan minaların partlayış yolu ilə zərərsizləşdirilməsi prosesini izlədilər. Bəli, Norveçli səyyahlar ərazilərin nə qədər minalardan təmizləndiyi barədə elə öz gözləri ilə faktları gördülər. Qeyd edim ki, təkcə Qarabağ ərazisində 1 milyon 500 mindən artıq mina bastırılıb ki, bu Qarabağda həm yenidən qurma işlərinin aparılmasına, eyni zamanda əhalinin köç prosesinə mənfi təsir göstərib, bir növdə isə Azərbaycanın qarşısında mani olaraq qalmaqdadır. Biz burada tank əleyhinə minaların zərərsizləşdirilməsi prosesini izlədik. Bizə bu minaların necə bastırıldığı, Ermənistan ordusunun minaları bastırıb buradan çıxmaqları barədə məlumat verildi. Bu, həqiqətən də çox pis hərəkətdir. Dəqiq mina xəritələri təqdim olunmalıdır ki, Azərbaycan tərəfi minaların harada bastırıldığını bilsin. Bu addım çox sayda insanın həyatını xilas etmiş olar və minalardan təmizlənmə prosesi də sürətlənər. Bununla da Norveçli səyyahlar Cəbrayıla vidalaşdılar. Onların Qarabağ və Şərqi Zəngəzura səfəri başa çatdı. Qeyd edək ki, bu işğaldan azad olunmuş ərazilərimizə beynəlxalq səyyahların sayıcə 10-cu səfəri idi. Layihə çərçivəsində indiyədək 46 ölkədən 360-dan çox səyyah azad edilmiş ərazilərdəki vəziyyətlə yerində tanış olmaq imkanı qazanıb. Röya Qarabağlı, Elçin Tağıyev, Vüsaləmə Məzadə, Zaur Hüseynov, ASTV Xəbər. İşğaldan azad ərazilərdə yol infrastrukturu da yenidən qurulur və elə bu çərçivədə Əhməd Bəyli, Füzuli, Şuşa yolunun beynəlxalq normalara uyğun tikintisi davam etdirilir. Layihə üzrə inşası nəzərdə tutulan 9 yol ötürücü körpüdən 8-ində artıq işlər tamamlanıb. İşğaldan azad edilmiş ərazilərdə böyük qayıdışa dair birinci dövlət proqramına əsasən tikinti quruculuq işləri davam etdirilir. Bu çərçivədə 82 kilometr uzunluğa malik Əhməd Bəyli, Füzuli, Şuşa avtomobil yolunun layihələndirilməsi və tikintisi işləri sürətlə aparılır. Birinci texniki dərəcəyə malik yolun ilk 48 kilometri altı, qalan hissəsi isə 4 hərəkət zolaqdan ibarət inşa olunur. Yol boyu müxtəlif diametrli 194 su ötürücü boru, 38-26 keçid, 11 körpü, 7 tunel və 9 viaduq inşa edilir. Körpülərin ümumi uzunluğu 1557 metr, viaduqların uzunluğu 1965 metr, tunellərin ümumi uzunluğu isə bir istiqamət üzrə 6450 metrə yaxındır. Yolun tikinti layihəsi üzrə nəzərdə tutulan və ümumi uzunluqları 12,7 kilometr təşkil edən 7 avtomobil tunelindən altısında qazma işləri artıq yekunlaşıb. Hazırda tunel daxili işlər həyata keçirilir. Tunellərdə qaya quruntularından ibarət hissələrin kənarlaşdırılması qazma, partlatma və qırıcı üsullarla aparılıb. Əhməd Bəyli, Füzuli, Şuşa avtomobil yolunun tikintisi layihəsi çərçivəsində hazırda müəyyən hissələr üzrə qazma və dolğu işləri, yol yatağı və yol əsasının inşası işləri davam etdirilir. Yol əsası hazır olan hissələrə isə asfalt beton örtüyünün döşənməsi işləri icra olunur.
Əhməd Bəyli, Füzuli, Şuşa avtomobil yolu başlanğıcını M6, Hacı Qabul, Horadiz, Ağbənd, Zəngəzur dəhlizi magistral avtomobil yolundan götürməklə Füzuli, Xocavənd, Xocalı və Şuşa rayonlarını birləşdirir. Leyla Cavad, ASTV Xəbər. İki gün ərzində Qoşaqqala qapısından İçəri şəhər ərazisinə daxil olduğunuz andan etibarən sizləri bu cür milli ornamentlərlə bəzənən xalçalar qarşılayacaq. Qədim şəhər bu dəfə ilk milli xalça festivalına meydan verdi. Səbay rayonunun Bibiheybət ərazisində neftçilər üçün tikilmiş yaşayış kompleksində evlərin bölgüsü aparılıb. Ötən il mənzil növbəsində olan SOKAR əməkdaşları yeni mənzil sahibləri olublar və onların arasında 1-ci və 2-ci Qarabağ müharibələrində iştirak etmiş neftçilər də var və evlərin sənədləri artıq sahiblərinə təqdim edilib. İqtisadiyyat naziri SOKAR-ın müşahidə şurasının sədri Mikayıl Cəbarov, şirkətin prezidenti Rövşən Nəcəf və müşahidə şurasının üzvləri neftçi mənzil tikinti kooperativinin inşa etdiyi yaşayış kompleksində görülən işlərlə tanış olublar. Yaşayış kompleksində ümumilikdə 676 mənzildən ibarət 8 binanın inşası planlanır. 2023-cü ildə tikintisi tamamlanmış 17 mərtəbəli 2 binada 1 otaqlı, 2 otaqlı və 3 otaqlı olmaqla ümumilikdə 252 mənzil var. Mənzillərin tam təmir olunub, kommunal xidmətlərlə təchiz edilib və kompleksə digər 6 binanın inşası da davam edir. Xalçaçılıq xalqımızın milli mədəniyyəti tarixində özünə məxsus yer tutur. Azərbaycan xalçası UNESCO-nın qeyri-maddi mədəni irs nümunələri siyahısına daxil olunub. Bu dəyəri bizə qazandıranların, yəni xalçaçıların sabah peşə bayramı günüdür. Və bu münasibətlə İçəri şəhərdə ilk dəfə xalça festivalı başlayıb. Festival elə sabahda davam edəcək. İki gün ərzində Qoşaqqala qapısından İçəri şəhər ərazisinə daxil olduğunuz andan etibarən sizləri bu cür milli ornamentlərlə bəzənən xalçalar qarşılayacaq. Həmçinin festival çərçivəsində xalçaçılıq sənətinə dair istənilən məlumatı öyrənə bilərsiniz. Qədim, müasir, eləcə də müxtəlif xalçalardan ibarət ekskluziv sərgilərin nümayişi, xalça toxuma sənəti ilə bağlı böyüklər və uşaqlar üçün ustad dərsləri, maarifləndirici seminarlar, interaktiv teatr tamaşası, yarmarka, muğam axşamı və konsert proqramı Milli Xalça Festivalının əsasını təşkil edir. Festival günlərində İçəri şəhərin küçələri xalçalar və xalça ornamentli xüsusi dekorasiyalarla bəzədilərək xalçaların rəngarəng və sehirli gözəlliyinə bürünüb. Həqiqətən də böyük təəssürat aldım. İçəri şəhərdə belə bir festival təşkil etmək çox gözəl ideyadır. Burada diqqətimi ən çox xalça sərgisi cəlb etdi. Sərgi qədim şəhərdə xüsusi bir atmosfer, sehirli və həm də gözəl bir mühit yaradıb. Təbrik edirəm. Azərbaycan xalçaları haqqında məlumatım var. Bilirəm ki, Qarabağda və digər bölgələrdə çox gözəl xalılar toxunur. Bu qədim sənətlə maraqlanan hər kəs xalçanın ərsəyə gəlməsinin bütün mərhələlərini, xüsusən ipliklərin boyanması, çeşnilərin və naxışların vurulması, toxunma, emal prosesini əyani şəkildə görə bildilər. Ölkəmizin 14 regionundan toxucu və emal komandası festivalın qonaqlarına xalça dəzgahı üzərində ustad dərslər təqdim etdi. Mən üçüncü gündür ki, Bakıdayım. Xalça toxumağı öyrənirik. Bu bizim üçün yenidir, amma çox gözəl məşğuliyyətdir. Festival çox xoşuma gəlir. Azərbaycan xalları göz oxşayandı. Burada əlvan rəngli saplar zövqlə toxunur. Ötən gün xalça muzeyində olduq. Bu qədim sənət barədə geniş məlumatlar almışıq. UNESCO-nun Ümumdünya İrs Siyahısına daxil olan İçəri şəhərin ev sahibliyi etdiyi Milli Xalça Festivalı Xalçaçı Günü Peşə Bayramına həsr olunub. Məqsəd UNESCO-nun qeyri-maddi mədəni irs nümunələri siyahısına daxil edilən Azərbaycan xalçaçılıq sənətinin təşviqi və yaşadılmasıdır. Nuray Mustafa, Bağır Kərimov, ASTV Xəbər.
ADA Universiteti tərəfindən Hacı Zeynalabdin Tağıyev mükafatının təqdim etmə mərasimi keçirilib. Azərbaycana öz xeyriyyəçilik fəaliyyətlərlə böyük töhfələr vermiş bu görkəmli şəxsiyyətə həsr olunan mükafat ADA Universitetinin tələbə icmasının ən sosial məsuliyyətli vətəndaşlarına verilir. Müsabiqədə ümumilikdə 45 tələbə 15 layihə təqdim edib. Tədbirdə qalib layihələr açıqlanıb. Qalib komandalar jestili, yumşaq bacarıqlar və region məktəblərində süni intellektin öyrədilməsi ilə bağlı layihələrdə müsabiqədə iştirak ediblər. Azərbaycanda 7000-dən artıq abidə var. Sökülmüşü var, babatı var, amma funksional mənada istifadəsi azdır. Prezidentin təşəbbüsü ilə universitetimizdə İtaliya ilə bir yerdə memarlıq və dizayn fakültəsini açanda məhz dedik ki, bunun böyük bir hissəsi abidələrin bərpası olmalıdır. 100 il bundan qabaq Hacı Zeynalabdin Tağıyev rəhmətə gedib bu evdə yaşayırdı, bu evdə son anları keçirib və 100 ildən sonra yenidən bu ev həyatı alıb, yəni yenə yaşanır. Çox gürur duyuram ki, mən buradayam, çox gürur duyuram ki, bu tədbir keçirilib. Əldə ki, çox böyük təşəkkür bildirmək istəyirəm ki, Hafiz müəllimə ADA kollektivinə ki, bunu bu yerini seçiblər. Tələbələr də əlbəttə ki, çox böyük təşəbbüskarlıq göstərib. Ulu Öndər Heydər Əliyevin anadan olmasının 101 illiyi münasibətlə paytaxtda vela yürüyüş təşkil olunub və səhər saat 9-da Hərbi Qənimətlər Parkının qarşısından start götürən vela yürüyüş Heydər Əliyev mərkəzinin qarşısında başa çatıb. Yürüyüşə 100 velosipedçi qatılıb. Təşkilatçı qurumun üzvləri ilə yanaşı milli komandamızın velosipedçiləri və sakinlər də vela yürüyüşdə çox fəal iştirak ediblər. Təkərlərə hava vurulub, zəncirlər yağlanıb, pedallar yoxlanılıb. Köhnə dostlar da gəlib. Uşaqlığımızdan işitdiyimiz sağlam bədəndə sağlam ruh olar şüarı bəzi insanların həyat tərzini çevrilib. Bu həyat tərzini seçən 100 nəfər, müxtəlif qurumların əməkdaşları, velosiped idmanı üzrə milli komandamızın üzvləri, eləcə də sakinlər, Ulu Öndər Heydər Əliyevin anadan olmasının 101-ci il dönümünə həsr olunmuş velo yürüşdə iştirak etmək üçün bir araya gəliblər. Velosipedin nəqliyyat vasitəsi kimi hər kəsin istifadə eləməsinin təbliğatıdır. İdman sağlamlıqdır. Əsas məqsədimiz gənclərimizə sağlam həyat tərzini təbliğ etməkdir. Hər kəsi idmana dəvət edirik. İnfrastruktur yaradılır, velosiped zolaqları salınır. Hər şey iki təkərli nəqliyyat vasitəsinin daha geniş yayılması üçündür. Amma gəlin, mətləbdən uzaqlaşmayaq. Qayıdaq velo yürüşə. Beləliklə, hər kəs yerini tutur, start işarəsi verilir. Başlanğıc nöqtəsi Hərbi Qənimətlər Parkı. Marşrut bəlli olsa da, çətinliklər var. Asta-asta. Yürüşü yarışa çevirənlər də var. Finiş nöqtəsi Heydər Əliyev mərkəzidir. İştirakçılar yürüşü uğurla başa vuraraq Bakı mirvarisinin qarşısına toplanırlar. Əhval ruhiyyə də yüksək səviyyədədir. Çox gözəl bir təəssürat, dostların bir yerə yığışılması. Bu zamanda belə bir tədbirlər vacibdir. Velosiped də ki, bu yeganə bir İdman növlərindən biridir ki, hansı ki hamımızın başı budağı telefonlara qarışıb, evdə oturmuşuq. Bu belə bir yürüyüşdə bizi hamımızı evdən çıxartır, bayraq yığışırıq. Maraqlı oldu, hava düzdür, biraz küləkli idi, ancaq yarış maraqlı baş tutdu və uğurdan başa vurduq. Simbolik seçmişdik biz marşrutu da. Hərbi Qənimətlər Parkında başlayan bizim bu yarış Heydər Əliyev mərkəzinin qarşısında uğurla yekunlaşdı. İlk baxışdan sadəcə bir velo yürüyüş kimi görünsə də, belə tədbirlərin mahiyyəti kifayət qədər böyükdür. İnsanın sağlamlığına müsbət təsiri ilə yanaşı, ətraf mühitin qorunmasına böyük töhfə verən bu cür nəqliyyat vasitəsi növünün inkişafı dövlətin prioritet istiqamətlərindən biridir. Tədbir çərçivəsində də müxtəlif tədbirlər, müxtəlif layihələr həyata keçirilir ki, məhz elə velo turnirin də inkişafı onun əsas deməli istiqamətlərindən biridir. Velosiped həm sağlamlıqdır, həm düzgün
belə deyək, həyat tərzidir və gənclərimiz arasında biz bunu təbliğ eləməklə hesab edirəm ki, daha yaxşı yaşıl gələcəyə biz hazır olacağıq. Bir insanı velosiped üzərində görəndə bəşəriyyətin gələcəyinə görə rahat oluram. Britaniyalı yazar Herbert Wallace-ın bu sözləri indi də öz aktuallığını itirmir. Orxan Qayıbov, Kamran Soduyev, Zaur Hüseynov, Maşallah Paşayev, ASTV Xəbər. Sabah isə növbətin Bakı marafonu keçiriləcək. Bununla əlaqədar paytaxtın bəzi yollarında hərəkət tam məhdudlaşdırılacaq. Deməli, Bakı şəhər Dövlət Yol Polis İdarəsinin yaydığı məlumata görə məhdudiyyət səhər saat 9-dan 14-ədək tətbiq olunacaq. Bayraq meydanından Dənizkənarı bulvarın inzibati ərazisi ilə Dəniz vağzalına dək, daha sonra Azadlıq meydanı Neftçilər və 8 Noyabr prospektləri ilə Ağşəhər bulvar yolu, eləcə də Ağşəhər dairəsi, yəni Xəqani Rüstəmov küçəsi ilə geriyə, Hərbi Qənimətlər Parkı yanından keçərək Yusif Səfərov, Afiyyətdin Cəlilov küçələrinin kəsişməsindən Cavanşir körpüsü, Üzeyir Hacıbəyli küçəsi, Azadlıq prospekti, Zərifə Əliyeva, Rəsul Uza küçələri, Neftçilər prospekti, Azneft dairəsi, Bayıl qəsəbəsi istiqamətinə Bibi Heybət yolu ilə Su İdman Sarayı ətrafından bulvar ərazisi ilə Bakı Kristal Zalı yanından Bayraq meydanına finiş nəzərdə tutulub. Qəzada atəşkəs üçün danışıqların növbəti raundu. Misir, İsrail, Qətər, Amerika Birləşmiş Ştatları və Həmas nümayəndələri Qahirədə toplandı. Müsbət məqamların olduğu açıqlandı. Hüquq mühafizə orqanları tərəfindən saxlanılan Anar Məmmədli və İmran Əliyevlə bağlı cinayət işində şok faktlar üzə çıxıb, qaçaqmalçılıq, çirkli pulların yuyulması və s. ASTV Xəbər bütün qanunsuz prosesləri özündə əks etdirən qəbz və sənədləri sizinlə bölüşür. Çirkli pulların yuyulması, avrolar, dollarlar. Dırnaqarası demokratiya şuarının qaranlıq üzü. Daha doğrusu bu şuar arxasında gizlənənlərin. Anar Məmmədli və İmran Əliyev haqqında verilən həbs qərarının ardınca hər kəsin ağlında niyə sualı yarandı? Çünki ittiham böyük idi. Qaçaqmalçılıq. Bəs faktlar? Elə biz də həmin faktların arxasınca düşdük. Bu yolda isə qarşımıza bank hesabları, çirkli pullar yuyan təşkilatlar və hətta daha artığı çıxdı. Məsələn, özünü hüquq müdafiəçisi kimi tanıdan Anar Məmmədli uzun müddət müxtəlif şəxslərlə əlbir olaraq qrant layihələri adı altında beynəlxalq donor təşkilatlarından maliyyə vəsaitləri alıb. Sözgedən vəsaitlərin qanunsuz yollarla nağdlaşdırılaraq Azərbaycan ərazisinə gətirilməsi işinə isə şəxsən rəhbərlik edib, yəni hüquqa zidd əməllərlə məşğul olub. Bu yolla təkcə 2021-2024-cü illərdə Fransa, Birləşmiş Ştatlar, Norveç, İsveç və daha bir çox ölkədə yerləşən təşkilatlardan ümumilikdə 1 milyon manatdan çox pul alıb. Əldə etdiyi gəlirlərə isə fərqli donlar geyindirib. Məsələn, müxtəlif şəxslər üçün formalı əmək haqqı, jurnalistlərə avadanlıq alışı və s. Bu da son deyil. Cəhənnəmə gedən özünə yoldaş axtarar prinsipini tətbiq edən Anar sözü gedən təşkilatlarla iş birliyi və daha çox gəlir əldə etmək imkanı üçün tövsiyə məktubları da hazırlayıb. Bu tövsiyələri uğurla həyata keçirən şəxslərin ən önəmlisi isə məhz İmran Əliyevdir. Onun 2019-2024-cü illərdə xarici ölkə təşkilatlarından əldə etdiyi gəlir 800 min manatdan çoxdur. Bu pulların kimə, nəyə xərcləndiyi isə müəmmə olaraq qalır. İstintaq orqanlarının əlində sadalanan faktlar barədə bütün qəbz və sənədlər mövcuddur. Məlumatların genişliyi isə bu körpünün altından hələ çox sular axacağına, daşın altında daha bir çox şəxsin əli olduğuna dair kəskin şübhələr yaradır. Fidan Şakirqızı, ASTV Xəbər. Gürcüstanda xarici təsirlərin şəffaflığı qanun layihəsi ətrafında gərginlik davam edir. Hökumət Qərbin bu növbəti oyunundan çıxmağa çalışır. Qanuna qarşı bir neçə gündür davam edən nümayişlərdən sonra. İndi Tbilisi-də vəziyyət necədir? Yəni, yeni aksiyalar ümumiyyətlə planlanırmı? Bu barədə hazırda Gürcüstan paytaxtından bizimlə birbaşa bağlantı olan xüsusi müxbirimiz Ruslan Həsənov məlumat verəcək. Ruslan, ən son məlumatları eşitmək istəyirik sizdən. Buyurun. Bəli, Gürcüstan hakimiyyəti Qərbin növbəti oyununa qarşı çıxır. Hazırda elə aksiyaların baş verdiyi məkandayıq, parlament binası qarşısındayıq və hazırda Tbilisi-də yağışlı hava şəraiti hökm sürür və eyni zamanda güclü yağışla əlaqədar və burada sabah Pasxa bayramı qeyd olunacaq. Bununla əlaqədar olaraq bir qədər aksiyanın baş verdiyi yerlərdə qələbəlik müşahidə olunmur. Çünki insanlar öz evlərində
bayrama, sabahki bayrama hazırlaşırlar və bugün saat 11 radələrində isə dini ocaqlarda öz ibadətlərini yerinə yetirəcəklər. Və güclü yağışlarla əlaqədar olaraq elə bu nöqtədə də aksiyacılar toplaşmışdılar, göstərək mümkünsə və eyni zamanda hazırda da parlament binasının qarşısında, artıq burada toplaşdıqdan sonra parlament binası qarşısına çıxdılar və asayişin keşikçiləri, polis qüvvələri də orada səfərbər olunub və ətraf ərazilərdə də güc strukturları nümayəndələr, yəni polis bölmələri və xüsus təyinatlılar ərazidə öz xidmətlərini davam etdirirlər. Və ümumiyyətlə, mən istəyirdim ki, istəyirəm bir qədər biz aksiya olan yeri göstərək, yaxınlaşaq aksiya olan məkana və onu da diqqətinizə çatdırmaq istəyirəm ki, Gürcüstan siyasi dairələrində ümumiyyətlə, qərbdən gələn təzyiqlərə cavab olaraq müxtəlif fikirlər səsləndirilir və bildirilir ki, Gürcüstan hökuməti öz mövqeyində haqlıdır, çünki bugün qərbin Gürcüstanda tətbiq etdiyi ssenari bu ölkəni Ukraynaya çevirmək niyyətini güdür. Eyni ssenari 2004-cü ildə Gürcüstanda artıq tətbiq olunmuşdu, hakimiyyətə gətirilmiş Saakashviliyə yalan vədlər verildi. Ölkə 2008-ci ildə Rusiya ilə qarşı durmaya sürükləndi. Nəticədə Cənubi Osetiya və Abxaziya itirildi və onlar bildirirlər ki, biz heç vaxt razı olmayacağıq ki, yenidən bu ölkədə çevriliş baş versin. Ümumiyyətlə, son günlər rəsmi Moskvanın Tbilisidə baş verənlərlə bağlı reaksiyasına burada diqqət çəkilib və bildiyiniz kimi Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova keçirdiyi briefingdə bildirib ki, Rusiya heç vaxt başqa ölkələrin daxili işlərinə qarışmayıb və qarışmaq niyyətində deyil. Kaxa Kaladze açıqlama vermişdi ki və bildirmişdi ki, bu Rus qanunu deyil və Gürcüstanda heç vaxt Rus qanunu qəbul olunmayacaq, amma parlamentdə müzakirəyə çıxarılan sözü gedən qanun layihəsi mütləq qəbul ediləcək. Mənim təqdim edəcəklərim bunlar idi. Buyurun, söz sizdədir. Təşəkkür edirik Ruslan. Hörmətli tamaşaçılar, əməkdaşımız Gürcüstandan canlı bağlantıdaydı. Ukrayna Silahlı Qüvvələrin ölkə ərazisində növbəti dəfə hava hücumuna məruz qaldığını açıqlayıb. Məlumata görə mayın 4-ünə keçən gecə Rusiya hərbi qüvvələri Ukrayna ərazisinə 13 şahid dronu və 4 idarə olunan zenit raketi buraxıb. Pilotsuz uçuş aparatlarının hamısı vurulub. Raketlərlə bağlı açıqlama yoxdur. Xarkova hava hücumu nəticəsində isə biri uşaq olmaqla 4 nəfər yaralanıb. Vilayət Hərbi Administrasiyasının rəhbəri Oleq Sinagubovun sözlərinə görə vurulmuş dronların qalıqları bir neçə yerdə güclü yanğına səbəb olub. Ukrayna ordusu isə Krıma hava hücumu eləyib. Rusiyanın Müdafiə Nazirliyi yarımada üzərində 4 ədəd ATAKMS raketinin vurulduğunu açıqlayıb. Bu arada Rusiyada Ukrayna prezidenti Volodimir Zelenskiyə qarşı cinayət işi qaldırılıb və o, Rusiyanın Daxili İşlər Nazirliyi tərəfindən axtarışa verilib. Bu barədə Nazirliyin bazasında məlumat yerləşdirilib. Zelenskinin cinayət məcəlləsinin hansı maddəsi ilə ittiham olunduğu bildirilmir. İsrail-Həmas müharibəsi ilə bağlı bugün nəzərlər Misirə yönəlir. Çünki Qahirədə tərəflərin və vasitəçilərin iştirakı ilə danışıqlarda ciddi irəliləyişlər var. Və bununla belə Qəzza zolağında hərbi əməliyyatlara ara verilməyib. Yenə dinc insanlar bombardmanların qurbanına çevrilib. Qəzzada atəşkəslə bağlı Qahirədə keçirilən danışıqlarda ciddi irəliləyiş var. Ərəb mediasının məlumatına görə, Misirlə yanaşı əsas vasitəçilərdən biri olan Qətərin nümayəndə heyəti yekun anlaşmanın detalları üzərində işləyir. İlk mərhələdə daimi atəşkəs elan olunacağı gözlənilmir. Bununla belə, Həmasın siyasi bürosunun rəhbəri Usam Həmdan da müzakirələrdə müsbət məqamların olduğunu təsdiqləyib. Onun sözlərinə görə əsas elementlərdən biri İsrail baş nazirinin Rəfaha ordu göndərmək niyyəti ilə bağlıdır. Əfsuslar olsun ki, Netanyahu açıq şəkildə bəyan edib ki, nə baş verəcəyindən atəşkəs olub-olmamasına asılı olmayaraq hücumu davam etdirəcək. Biz onun bəyanatının nə demək olduğunu, vasitəçilərin reaksiyasını bilmək istəyirik. Bizim düşüncəmizə görə, atəşkəs istiqamətində hər hansı nailiyyət o deməkdir ki, Qəzza və Rəfaha qarşı daha heç bir hücum olmayacaq, deyə Usam Həmdan vurğulayıb. Qahirədə danışıqlar getdiyi vaxtda Qəzzada hərbi əməliyyatlar davam edir. İsrail ordusu bir qədər əvvəl Xan Yunis yaxınlığındakı məscidə artilleriya zərbələri endirib. Qəzza zolağının mərkəzindəki Əl-Müğraqa və Əz-Zəhra şəhərləri də intensiv hücumlara məruz qalıb. İtkilərlə bağlı məlumatlar dəqiqləşdirilir. Rəfahda fəlestinlərin yerləşdiyi çadırlara da raket zərbəsi endirilib. Nəticədə 9 nəfər həyatını itirib.
Qəzzanın mərkəzində Nusayrət qaçqın düşərgəsinin bombalamasında isə 2 nəfər həlak olub. Bununla da münaqişə başlayandan Qəzzada həyatını itirənlərin sayı 34.654-ə, yaralıların sayı isə 77.908-ə çatıb. İordan çayının qərb sahilində də münaqişə qurbanlarının sayı artır. İsrail ordusunun Tulkarim şəhərindəki evlərdən birində keçirdiyi reyd azı 6 fələstinlinin ölümü ilə nəticələnib. 15 saat davam edən əməliyyatdan sonra dağıdılan evin qalıqları arasında axtarışlar davam edir. Xəzər Əbdüləliyev, Fərda Abbasova, Orxan Qayıbov, ASTV Xəbər. Türkiyənin təhlükəsizlik qüvvələri ölkə sərhədlərinin hüdudlarında antiterror əməliyyatlarını davam etdirir və Suriyanın şimalında keçirilən son əməliyyatlar nəticəsində 7 PKK üzvü zərərsizləşdirilib. İraqın şimalına gəldikdə 6 terrorçunun məhv edildiyi qeyd olunur. Türkiyə Milli Müdafiə Nazirliyinin yaydığı açıqlamaya görə həmin şəxslər terror hücumları planlaşdırırlar. Dördüncü il dünya siyasətində həm də seçki ili kimi gündəmdədir. Bir çox ölkədə parlament və prezident seçkilərinin nəticələrinin siyasi qərarlara, qlobal yanaşmalara təsir edəcəyi gözlənilir. Elə bu baxımdan Amerika Birləşmiş Ştatlarında noyabrda keçiriləcək prezident seçkilərin xüsusilə diqqət mərkəzindədir. Amerika təmsilçimiz Nemət Tahiroğlunun sıradakı süjetində ekspertlərin dəyərləndirmələri, eləcə də mürəkkəbliyi ilə diqqət çəkən Birləşmiş Ştatlar seçki sisteminin özəllikləri yer alır. Amerikalılar növbəti prezidentlərini seçmək üçün bu ilin noyabrında seçki məntəqələrinə gedəcəklər. Amerika Birləşmiş Ştatlarında prezident seçkisi isə çox ölkədə olan seçki sistemindən fərqlidir və prosesin bir çox mürəkkəb nüansları var. Doğulduğu andan vətəndaş olması, yaşı 35 və ya daha çox olması və ən azı 14 il Amerika Birləşmiş Ştatlarında yaşaması kriteriyalarına uyğun gələn ABŞ prezidentliyinin namizədi kimlər və necə seçirlər? Bir qayda olaraq iki namizəd seçki kollegiyasının səslərini qazanmaq üçün mübarizə aparır. Hər bir ştatda əhalinin sayına görə kollegiya üzvləri var. Namizədlər seçkidə qələbə qazanmaq üçün 538 kollegiya üzvünün ən azı 270-inin səsini toplamalıdır. ABŞ siyasətində yalnız iki partiya dominantlıq edir. Ona görə də müasir dövrdə hər bir prezident bu partiyalardan birinə mənsub olub. Liberal siyasi partiya olan demokratlar və mühafizəkar siyasi qüvvə hesab edilən böyük köhnə partiya kimi də tanınan respublikaçılar. Demokratların gündəliyi əsasən vətəndaş hüquqları, geniş sosial təhlükəsizlik şəbəkəsi və iqlim dəyişikliyinə qarşı tədbirlərdən ibarətdir. Bu, ikinci dəfə hakimiyyətə qalmağa çalışan hazırki prezident Joe Bidenin partiyasıdır. Respublikaçılar isə immiqrasiya ilə bağlı daha sərt məhdudiyyətlərin və vergilərin azaldılmasının tərəfdarlarıdır. Hazırda partiyanın prezidentliyə namizədliyi uğrunda yarışda Donald Trump tək qalıb. Siyasi analitiklərin seçkinin nəticələri ilə bağlı fikirləri müxtəlifdir. İhtimallar hər ötən gün dəyişir. Hər iki namizədə dəstəyini azaldan və ya artıran kiçik insan qrupları fərq yaradacaq. Seçkilərə riyasi hesabla baxsaq, tərəfdarlarını artırmalı olan keçmiş prezident Trump çətin anlar yaşayar. Nəzərə alaq ki, Joe Biden 2020-ci ildə 7 milyon daha çox səs qazandı. Beləliklə, Trump üçün problem onu dəstəkləyən insanların sayını necə artıracağıdır. Bu hal Bidenə üstünlük verir, amma indidən qəti fikir söyləmək olmaz. Noyabra hələ xeyli vaxt var. Sorğular Donald Trump'ın reytinginin Joe Biden'dən daha yaxşı olduğunu göstərir. Biden administrasiyası Amerikalılar olaraq bizə çox şey vəd etdi, lakin sözlərini yerinə yetirmədilər. Hazırda bizdə böyük inflyasiya var, iqtisadiyyatımız pisdir. Dünyanın neçə ölkəsi ilə çox pis münasibətlərimiz var. Ölkəmizdən kənarda, Rusiya ilə, yaxın şərqdə, dünyanın bəzi başqa yerlərində birbaşa və dolayısı ilə müharibə edirik. Beləliklə, bu əslində Joe Biden administrasiyasına mənfi təsir göstərir. Və sadaladığım bu nüanslar Bidenin Demokratik Partiya nümayəndələrinin və ya Konqres namizədlərinin növbəti seçkilərdə qalib gəlməsini çox çətinləşdirəcək. Bütün diqqətlər prezident seçkilərində kimin qalib gələcəyinə yönəlsə də, seçicilər eyni zamanda Konqresin yeni üzvlərini, hökumətin qanunverici orqanında seçəcəklər. Nümayəndələr Palatasındakı 435 yerin hamısının, Senatda isə
33 yerin sahibi noyabrın 5-də keçiriləcək seçkilərdə bəlli olacaq. Hazırda isə Respublikaçılar nümayəndələr palatasında, demokratlar isə senata nəzarət edirlər. Amerika Birləşmiş Ştatlarında prezident seçkisinin qalibi elə seçki gecəsi elan edilir. Lakin istisna hallar da olub. Buna 2020-ci il prezident seçkilərinin misal çəkmək olar ki, həmin il bütün səslərin hesablanması bir neçə gün çəkmişdi. Onu da bildirim ki, qalib olan namizəd prezident kimi yanvar ayında Vaşinqtondakı Kapitol binasında keçirilən andisyon mərasimindən sonra rəsmi olaraq səyahətlərinin icrasına başlayır. Nemət Tahiroğlu, Azərbaycan Televiziyasının Amerika Bürosu, Vaşinqton. Braziliyanın cənubunda təbii fəlakət qurbanlarının sayı artır. Rio Grande do Sul ştatında baş verən geniş miqyaslı daşqın və torpaq sürüşmələrində azı 56 nəfər həlak olub. İtkin düşən 70-ə yaxın insanın taleyi bəlli deyil. Uruqvay və Argentina ilə sərhədə yerləşən ştatdakı şəhərlərin yarıdan çoxu qasırğanın əsirinə çevrilib. 25 mindən çox insan evlərini tərk etməli olub. Leysan yolları və körpüləri də dağıdıb. Torpaq sürüşməsi nəticəsində isə su elektrik stansiyasının yerləşdiyi bəndin bir qismi uçub. Bento Gonçalves şəhərindəki bəndin də çökmə təhlükəsi var. Ştatın inzibati mərkəzində çaylar məcrasından çıxıb beynəlxalq hava limanı uçuşlarını dayandırıb. İndoneziyanın Sulavesi adasında aramsız leysanın səbəb olduğu daşqın ciddi fəsad törədib. Cənubi Sulavesi əyalətində daşqın və torpaq sürüşməsi 15 nəfərin həyatına son qoyub və təbii fəlakət 2000-ə yaxın evə ciddi ziyan vurub. 40-dan çox tikili tamamilə dağılıb. Evlərində çətin vəziyyətdə qalan sakinlərin təxliyəsi üçün hazırda tədbirlər görülür. İndoneziyada mövsümü yağışlar təbii ki, tez-tez daşqın və torpaq sürüşmələrinə səbəb olur. Bununla da ötən ay Cənubi Sulavesidə torpaq sürüşməsi 20 nəfərin ölümü ilə nəticələnmişdi. Sıradakı sujetimizdə bəhs olunan gülü Çində əsrlər boyu güllərin şahı adlandırıblar. O, hətta imperatorların hakimiyyətinin rəmzi kimi də qəbul olunub. Söhbət həm şərqdə, həm də elə qərbdə bir çox rəmzi mənaları ilə məşhur olan piyon güllərindən gedir. Şərqi Asiya ölkələri zoxusu müxbirimiz Afaq Cəfərova bu güllər haqqında elə onun rəmzi paytaxtından, Hıcı şəhərindən bir sujet hazırlayıb. Piyon güllərinin qədim tarixi var. Əfsaniyə görə o adını Yunan sağlamlıq Allahı Asklepiyanın şagirdi piyondan götürüb. Piyonlar əsasən özlərinin gür ləçəkləri və göz oxşayan rəngləri ilə məşhurdur. Bağbanlar onların onlarla növünün olduğunu söyləyirlər. İlk olaraq Avropada geniş yayılan bu gözəl ətirli çiçəklər bugün Çində o qədər məşhurdur ki, hətta bir çoxları onun vətəninin məhz Çin olduğunu düşünürlər. Çində piyonlar həm rifah və zadəyanlıq, həm də yazda açdığı üçün yazın gəlişini, həyatın oyanışını təcəssüm etdirir. Təbiətdə onların göy rəngdən başqa bütün rənglərinə rast gəlinir. Çində ağ və açıq çəhrayı piyonlar utancaqlıq və abır həyanı, tünd çəhrayı olanlar sevgi və incəliyi, qırmızı gülər isə hörmət, nəciblik və kübarlığı ehtiva edir. İsti və işıqlı məkanları sevən bu güllərin rütubət və kölgələrdə yetişməsi demək olar ki, qeyri-mümkündür. Onu şimal küləyindən uzaq, günəşli yerdə əkmək daha məqbuldur. Mən buralıyam. Pekindəki dostumu bura çağırmışam ki, gəlsin birlikdə bu gözəlliyə, piyon güllərinə baxaq. Baxın, piyon gülləri burada rəngarəng mənzərə yaradıb. İnsanın qəlbini oxşayır. Mən piyon güllərini çox sevirəm. Ən sevdiyim rəng çəhrayı və qırmızıdır. Mən Hıcını çox sevirəm. Özüm belə Hıcıdanam. Biz dostlarımızla tez-tez buranın piyon güllərinin videolarını internetdə paylaşırıq ki, hamı onun gözəlliyini bilsin. Vaxtı ilə piyon gülləri elə də əl çatan deyildi. Onlar yalnız Çin imperatorlarının sarayını bəzəyə bilərdi. Çünki adi insanların öz həyətlərində onları əkməsi qəti qadağan idi. Amma bu da hələ hamısı deyil. Belə ki, üzərində piyon rəsmi olan geyimləri də yalnız imperator və onun qohumları geyinə bilərdi. Piyonlar hər zaman Çinli rəssamların,
tikmə ustalarının ən çox müraciət etdiyi mövzulardan olub. Yerli hökumətin müvafiq qurumları bizim işimizə, bu sənəti yaşatmağa dəstək verir. İşimiz yaxşı gedir. Ətraf kənd və qəsəbələrdən xeyli sakini bu sənətə cəlb etmişik. Həm xalq sənətini yaşadırıq, həm də qazanc əldə edirik. Vaxtı ilə piyon güllərinin ləçəklərindən həm mətbəxtdə, həm də müalicədə istifadə olunardı. Bugün bu siyahıya müxtəlif kosmetik məhsulların hazırlanması da daxil edilir. Orta əsrlərdə müharibələrdə yaralanan əsgərlərə məlhəm olan piyonlar hazırda xanımların gözəllik vasitəsinə çevrilməklə populyarlığını hər gün bir az daha artırır. Kosmetik məhsullar və piyon yağının istehsalı Hıcı şəhərini dünyanın ən böyük yetişdirmə, emal və ixrac mərkəzinə çevirib. Çinlilər piyona olan ümumxalq sevgilərini rəsmiləşdirməyi də unutmayıblar. 1994-cü ildə ölkədə sorğu keçirilərək onu rəsmi olaraq Çinin milli gülü elan ediblər. Afaq Cəfərova, Azərbaycan Televiziyasının Şərqi Asiya Bürosu, Hıcı, Çin. Xalq əmanəti layihəsini 24-cü nəşri işıq üzü görüb. Xalq Bankın layihəsi əsasında çap edilən albom Görkəm Rəsam Cahid Heçəmalın yaradıcılığından bəhs eləyir. Xalq əmanəti layihəsinin bu dəfəki nəşri Azərbaycanlı rəssam Cahid Cəmala həsr olunub. Azərbaycan, ingilis və rus dillərində hazırlanan bədii albomda görkəmli rəssamın həyat və yaradıcılığına işıq salınıb. Kitabın təqdimatında çıxış edən mədəniyyət xadimləri, nəşrin fırça ustasının sənət dünyasını tədqiq edənlər üçün dəyərli mənbə olacağını bildirdilər. Cahid Cəmalın yaradıcılığına, onun iş fəaliyyətinə nəzər salsaq görərik ki, onun məhz Monqolistana aid bir sıra silsilə əsərləri var. Heç də təsadüfi deyil ki, məhz bu mövzuda onun 850-yə yaxın əsərini misal göstərmək mümkündür. Xalq Bankın Xalq Əmanəti layihəsi 2010-cu ildən həyata keçirilir. Məqsəd Azərbaycanın mədəni irsini qorumaq və dünyaya tanıtmaqdır. Layihə çərçivəsində müxtəlif dillərdə çap olunan nəşrlər ali və orta təhsil müəssisələrinə, uşaq evlərinə, yerli və xarici kitabxanalara, dövlət müəssisələrinə, eləcə də sənətsevərlərə hədiyyə edilir. 051-511-1956 Astavi xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və elə iradlarınız barədə WhatsApp və Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Hörmətli tamaşaçılar, saatın əsas xəbərlərini təqdim etdik. Görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.